Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Allah onun başına mən ağırlıqda daş salsın. Haqqımda dedikleri özünə qismət olsun. Bunu Qaynar İnfo'ya açıqlamasında müğənni Manaf Ağayev qaraciyər sirozundan əziyyət çəkməsi ilə bağlı məlumatı aydınlıq gətirərkən deyib. Müğənni son 3 ildə bir dəfə Moskvada olduğunu deyib, mən bütün günü toydayam, nə vaxt baxsan da efirlərdəyəm. Özüm də sağlamam, yaxşıyam, əlayam. Xəstə adam toy apara bilməz. 3 ildə mənim yolum bircə dəfə Moskvadan düşüb. O xəstəliklər onu deyənlərin özünə nəsib olsun qeyd edək ki, müğənni Manaf Ağayevin qaraciyər sirozundan əziyyət çəkməsi ilə bağlı məlumat yayılıb. Bu səbəbdən də onun tez-tez Moskvaya gedib orada müalicə aldığı deyilir. Məşhur müğənni Manaf Ağayev qaraciyər sirozundan əziyyət çəkir. Bir az olayı istinadən xəbər verir ki, sənətçinin səhhətindəki problem bir müddət əvvəl yaranıb. Bu səbəbdən də Ağayev mütəmadi olaraq Moskvaya gedir, orada müalicə alır, Allah şəfa versin, amin, amin.